Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan ordusunun sentyabrın 1-də törətdiyi təxribat zamanı zərərləşdirilən erməni hərbiçilərin adları bəlli olub. Bu barədə Ermənistanın Masis İsmalısının rəhbəri David Ambortismyan bildirib. Onun sözlərinə görə həmin hərbiçilər Masis icmasının sakinləri Andranik Antonyan və Arsin Mkhitaryan olublar.